adları ilə tanınır. Bir vaxt Səməd Vurğun Göyəzən dağını qaldırıb dağ başına qoydu. Şair sevgisində Kür, Volqanı, Dunay sularında qərq elədi. Sözün möcüzəsi vətənin bir qarış torpağını Kərbəla, Məkkə, Mədinə hikmətinə qoşdurur. Bəxtin, talihin qibləsini bir qərib yurd yerinə sarı döndərir. Ədalət çalıqısı da belə, o sazın dillərini bir vaxt qəlbindən çəkdi. Əsəbinə, hirsinə, hikkəsinə bərkitdi zimləri. Mizrab alıb ruhunu çaldı, min ilin köklərini qaytardı. Qərib, narahat ruhları çağırdı. Coşub çaldı, çalıb coşdu, axırda vaxtı, məkanı itirdi. Özünü, sözünü tanımadı. Biz də gəlib Qazaq deyilən bu insan məskənində 20-ci yüzilliyin axırında sazın məcnununa, məcnunun sazına şahidlik etdik. Aramızda çırpınan bu səs pərdəsi əslinin bəyaz köynəyidir. Alışıb yanır, yaddaşımızın köynəyini çıxarır.
5 yaşında olan vaxtlarımdır. Yoldaşlarla bu tətil günüdür. Neydi bak böyle. Durmuşam, gelmişam eve. Rahmetlik atam. Allah razı olsun. Bayram Ali bir de balakatını da götürüp indi bana nəsiyyət verməlilər öyə. Nəsiyyətə gəlirlər, daimdir biri. Bir de daimin anasıdır, bir de öz anamdır. Daim biraz məni dalda yatdı, sana da iş olmaz, sənət götürübsən, bəlkə elə sənin qismatın bu sənətdədir, bəlkə elinlə bu sənətdə tanıdanacağım falan, danışır. Anama dedə səhnə, o bir istəkən bir dolça su vermək için, artık yanır değil mi? Buna bir dolça su verdi, dedem başladı, dağın düz deyir, bulaq gözünü kör istemez, məni şey işitmişsən, dağını eşit, falan elə, bas məkən bu dalını kurtaranda kuruş gönlü, ya sənə, atayın gör bir dolça da maver. Anam dedi, Allah öngü desin, eylesin, gözümüz piyan yemiştir, şuna gəlib yığılım, nəsiyyət veririz. İndi ağrı qalım, onunla bir dolça da maver.
aşık, aşık bağrına bas sedefli sazı. Min cevaplı bir sualdan danışaq. Meydan quraq, məclis açaq, söz qoşaq. Gül yanaqda qoşaq haldan danışaq. Damcıda olub Səməd Urğundan yad eləməsən, bu öz cinayətdir bu. Dodaqdan düşman baxıb həsrət çəksin uzaqdan, yar bəzənib çıxan zaman otaqdan, çeynindəki tirmaş haldan danışaq. Sinəsi qar olsun, yaxşı gündə, yaman gündə var olsun, qədir bilən əhli haldan danışar. Dünyada nə qədər dərd əhli varsa, vallah məndən artıq yarası yoxdur. O qədər ax çəkib ağlamışam ki, daha gözlərimin qarası yoxdur. Təkəri göylərə qalxır namərdin, işləri müşküldür hər yerdə mərdin. Loğmanı olmayan belə bir dərdin arsızlıqdan başqa çarəsi yoxdur.
Çox görmüşəm bu devranın kələyin, Çırpıbdı üzümə acı küləyin, Əzəldən bilirəm zalım fələyin, Beçara fəhmanla arası yoxdur. Kədərin damla Ürəklə verilən bir xoş salamla Əli, əli sidər, qanı, qan çəkər Gəlməsən yandırar məni həsrətin, gələrsən nazını zəlimdən çəkər.
Ədalət dəli olmağına dəlidir. Amma sazın, sözün dəlisidir. Məcnunudur. Yaş altmışı ağlasa da cavandır. Yəni dəli doludur. Bir də başı, qəlbi sözlə dolur. Bu səbəbdən də başı səs götürmür. Ruhu yalan sözü yaxın qoymur. Allah ona sərraf gözləri verib, gözəli çirkindən, pisi yaxşıdan bir baxışa seçir. Tərfi yaltalıqdan çəkib çıxaran ədaləti, hər xahiş evdən çəkib çıxara bilməz. Hər dəvətə getməz, hər tərfə uymaz. Mənim çağırışıma da dost xətrini uca tutub gəldi. Bəzənib gəldi, qədri qiymət qoyub gəldi. Gördüyüm işə, işlədiyim idarəyə xətir hörmətini bildirib gəldi. O kür, söz eşitməz ədalət, üç dəs geyim, qoşa saz götürüb gəldi. Sözdən həkəti, işdən mənanı, əyirdən düzü, riyadan sevgini seçdiyini sübut edib gəldi. Öz də bu günlərdə vaxtsız itirdiyi qardaşının ağırlarını mərdə-mərdana yenib gəldi. Gəlib başını söykədi, eydam kötüyü bildiyi saza, kərəm tonqal dediyi sözə, son dəfə çalırmış kimi çaldı, son söz deyirmiş kimi dindi. O hər dəfə belə qılınc olub qınından sıyırılır, göz yaşdayıb gözdən axır, dərd əlindən dağa çıxır. Ona qulaq asanlar yeyib içir, bəh-bəh, afərin deyirlər. Ədalətsə son silahını köksünə sıxır, özünü kəsib tökür, qəlbinin qanını axıdır, özünü dara çəkir. Hər dəfə sazından asılan ədalət kənardan baxanlara saz çalırmış, zövq verirmiş, iştah artırırmış. Ona görə ədalət hər yerdə adını axtarır, çox vaxt hamıdan küsür, lap elə özündən də ayrılıb ruha çevrilir. Vətən hər yandan baxanda bayrağa bənziyir. Qəlbini iftixar sicuşa gətirir. Düzləri, çölləri səndən ötürü yaxasını açıb. Dağları, yamacları ayağına eylib. Çayları, irmaqları köksündən axıb sərinlik gətirir. Küləkləri saçlarına tumar çəkib oxşayır. Təkcə adamları deyil, gül çiçəyi, daş kəsəyi də dilini anlayır. Belə yer vətən olur. Qazaxı, Qubası, Naxçıvanı, Təbrizi, Dərbəndi ilə, Şəki Şirvanı ilə, Qarabağı, Göyçəsi ilə, qəlbini göynətsə belə, ağrısı da doğma vətəndir. Bugün Azərbaycanımızın qərb qapıları Qazax torpağında da, hər kəs vətən səngərinə dirək olub qədim Oğuz yurdunun tarixi şöhrətini qaytarmaq, işğal altında olan dədəbəva yurtlarımızın tezliklə geri alınması inamı ilə yaşayırlar. Thank you.
Bu çalan ədalətdir, sazın ədalət səsidir bu. Adam gərək haqq ədalət tərəfdarı olsun, ədalətdən yoxdur. Başa çatmaqda olan əsrimizin söz heykəli ədalət. Gərək ədalətə biraz uzaqdan baxasan, o böyük materiyadır, uzaqdan bütöv görünür. Gərək ədalət çalanda yaddan çıxarasan ki, o içir, sərtlik, kobudluq edir, sazı daşda, qayada sındırır. Bəlkə də sirrini saza açır, biz bilmirik. Heyfini sazdan çıxır. Mən öləndə, mən sazımla dəfn edərsiz deyir. Yəqin bir gün Əzrail də kövrəldəcək ədalət. Adamı Əzrailə çevirən zamanədə Əzraili adama döndərəcək. İşindən, gücündən ayıracaq. Sazın məcnun eləyəcək ədalət. Thank you.